Salam millet, bugün biz Hozu filmine bakırıq. Romantik komedia adıyla paylaşılan bu filmde yaradıcılar bizi milli Azerbaycanlı Recep İvedi ile tanış edirlər. Hayret bir şey ya. Şu camın önünde oturuyordum, keyifli keyifli mahalleden geçene bakıyordum. Şöyle bak ya. Gəlin çox uzatmayaq, başlayaq. Bizim filmdə küfür edib PlayStation oynayan nənənin əvəzinə ata var. Hansı ki bu filmdə Recep'in nənəsi kimi Hozunu evləndirmək istəyir. Mənim işim gücüm olmasa mən evlənmirəm. Bax bununla mən razıyam. Yoxsa bəziləri kimi evlənirlər, işləmirlər, pulları olmur, çoxalırlar, sonra da deyirlər ki mən uşaqlarımı çörək tapa bilmirəm. Başa düşdüyünüz qədər əgər Recep İvedikdə nənə nəvəsini iş üçün qohumunun yanına göndərirsə, bizdə də Hozunun atası oğlunu əmi oğlunun yanına göndərir. Gəlin Recep İvediyi qoyaq qırağa və yerli məhsulumuza fokuslanaq. Təbii ki, bizim Hozu Recep İvediyə çata bilməz. Çünki adam manyaqdır. Heyvanı qoy bir qırağa, adam heyvandan da betərdir. Tabi canım, helal olsun ulan. Hozunun anası oğluna nə qədər qız təqdim eləsə də, oğlunun razılığını ala bilmir. Xanımın dialoglarından anlamaq olur ki, Əzrailə pərəstiş edir. Hamını rəhmətə göndərir. Belə sənin nənən ölsün, anın ölsün sənin, ay gül. Hozunun kənddə bir can bratı var. Qaqqılı bala, başla durum. Qaqqılı yala. O boyda kişə verdikləri ada baxsan. Yəni bizimkilər doğrudan da at seçməkdə peşəkardılar da. Biz axı hər şeyə gülürük. Qaqqılı, tutdulu, dittili, mittili, pittili, mittili, ripini. Filipini, mitini, mitini, pitini, mitili. Bu insanın filmdə bir dənə rolu var. O da ömür boyu Hozunun dalınca qaçmaqdır. Hozu şəhərə çatan kimi bizi güldürməyi bacarır. Hozunun kənddən gətirdiyi pendiri gəlin bacı atır zibil qutusunun içinə. Amma Hozu üçün bu görünür ki, normaldır. Bu hələ harasıdır ki, adam sivilizasiyadan o qədər uzaqdır ki, plasmas çayniki dəmirdən seçə bilmir. Hozunun əlindən bezən ərarvat onu bir gecəlik tapşırırlar Elnura. Elnur Ramizin işçisi həm də yaxın dostudur. Adamın yaxşı gördüyü bir dənə iş var. O işdən başqa gözü heç nə görmür. Ramiz qızı gördün də. Məhz buna görə Hozunu aparacağı yer disko bar olur. Arxa planda olan masovka məni heyrətə gətirir. Qaqa, bunlar kimdir? Xala qızlardırlar. Xala qızı bacı deməkdir. İndi elə bildim deyəcək ki, bunlar burada nə gəzir, bu nə geyimdir filan. Baxma da, kənddə belə şeylərə pis baxılır axı. Amma yox. Sən bacım, mən bacım, fərqi nədir ki? Götür, götür iç. Sağ ol. Dayıbacı dediyin qızlarla viski içmək nə idi? Dostlar viskidən sonra dalırlar Ramiz ilə. Ramiz qızları qovub hər şeyi saf adama izah edir. Bizim kəndin oğlanları sözü deyən oğlanlardır. Bizim kəndin oğlanlar forza kondi. Sən bacım, mən bacım, fərqi nədir ki? Götür, götür iç. Növbəti gün Səbinə Hozunu kəndə yollamaq üçün dahicəsinə bir plan cızır. Öz rəfiqəsinə tapşırır ki, Hozunun başını pişirsin. Hozunun atası öyrənsə ki, oğlu şəhər qızı ilə münasibət yaradır, onu kəndə geri götürəcək. Və bu səbəbdən Səbinənin rəfiqəsi özünü balaca uşağın müəlliməsi kimi təqdim edir. Biraz. Mən bunu da kətdəm, sənə qədər yeyirəm, bax. O deyil ki, yaman. Her soba bunu da yerim, bax, böyle ekmeği alırım. Yardız oradan, zəhmət olmaz. Görəsən, bu film bizi nə ilə təəccübləndirəcək fikirləşdim ki, Ramiz ilə qaynanası qonaq gəlir. Hozunu bəyənməyən Səbinənin ailəsi öz qəribə hərəkətləri ilə beynimizi müəyyən suallarla doldurur. Müqəddəs ata, mən bu yerə gəlib çıxmaq üçün o qədər əziyyətlər çəkmişəm, o qədər əziyyətlər çəkmişəm ki. Okey, bizim baş qəhrəman çox safdır, ürəyi təmizdir və Hozudur. Yəni onu qoyuq bir qırağa, tamam. Ətrafdakılara nə baş verir? Onlara nə olub? Filmin 48-ci dəqiqəsidir. Amma harada və nəyə gülməliyik mən hələ də bilmirəm. Ananas, ananas. Ata daz, dayı caz, əmi qaz, bibi yaz, xala paz. Yox, niyə elə baxırsınız ki? Biz ananası gülməyə başqa nə gülək? Biz axı inkişafdan geri qalmışıq. Ananas, ananas, ana ananas, nas ananas, ana ana ananas. Siz də gülün. Güldürə bilmirəm. Okey, ananasla hər şey aydındır. Bəs axsaqqal bu haqda nə düşünür? Hələ sən neynədin? Mən ağardım ki. Üzr istəyirəm. Hələ bir daha sən deyən görə. Sən mənə ləzzət elədin. Nə ləzzət elədi? Hansı hərəkəti ləzzət elədi? Niyə mən bu səhnələrin əhəmiyyətini başa düşə bilmirəm?
Çünki sən düşünməyə çalışırsan. Günah məndədir ki, mən bu filmə baxanda beynimi işə salıram. Bizim qəhrəmanlar romantik süfrə arxasında ad günü keçirməyə çalışır. Xanımın bir tanışı onları görür və salamlaşmaq məqsədi ilə onlara yaxınlaşır. Nə? Hozu, hozu nə adı idi? Hozu məmləqəbimdir, əsladım Hətəmdir, Hətəm. Hətəm, bu nədir? Məmləq edir, Hətəm. Yox, kaskadör dostlarımız yıxılmaqda peşəkardılar. Qızın ad gününü pozan Hozu, onun könlünü almaq üçün Ramiz dayıdan kömək istəyir. Burada məlum olur ki, Ramiz özü də kənddən gəlib və bir vaxtlar Hozu kimi sivil dünyadan uzaq olub. Qəhrəmanlar qızın qəlbini fəth edirlər. Bunun üçün bizə bir dənə kran, bir dənə də gül kifayət edir. Növbəti gün uşağı məktəbə aparanda xanımın yalanı üzə çıxır. Nətər sevmiş müəllimə sən? Kərim, sən müəllimə budur? Hə, Hozu əmə, anam sən avladın, mənim müəllimə budur. Niyə avladın məni? Hozu, mən hər şey açıqlayım derim. Mənə şey demək lazım deyil. Onda niyə soruşursan? İmkan verin, mən sənə deyim hər şey. Şşş, bundan sonra mən danışdırmam. İlahi, bu nə dramdır axı, biz yaşayırıq. Hozu bu yalana görə o qədər pis olur ki, qayıdır kəndə. Hozu kəndə qayıdandan sonra isə hamı elədiyi hərəkətə görə peşman olur. Sözün düzü, mən də başa düşdüm ki, çox böyük bir səhv eləmişəm. Eviniz az qala bu adama görə yanmış deyilə bil. Uşağınızın tərbiyəsi bu adama görə pozulmuşdur. Yəni, bu qədər film boyu deyin, axırda da... Çox böyük bir səhv eləmişəm. Mən heç vaxt fikirləşə bilməzdim ki, mən sevə bilərəm. Sevdiyim insan da Hozu olsun. Bu nə senaridir belə? Yaxşı, gəlin bu multfilmi sonlandıraq. Xəbər çıxır ki, kənddə Hozunu evləndirirlər. Bu xəbərlə barışmaq istəməyən şəhər sakinləri Hozuya sürpriz etmək məqsədi ilə qızları dəyişirlər. Sən əsladın nədir? Həlimə. Adamlar bir-birini istüzəməli tanımırlar. Necə belə ciddi addım ata bilərlər? Axı, iki gündür tanıdığın adama necə ərə gedə bilərsən? Nədir, nədir, adam bir dəfə balkonuva çıxıb sənə gül verib, səni zaaparka aparıb. Bu nə eşqdir, bu nə məhəbbətdir, bu nə dramdır, bu... Çox sağ olun. Mənə elə baxmaq lazım deyil. Mənə elə baxmayın. Senaristlərə həqiqətən də qızıl ananas mükafatı düşür. Təbii ki, filmin müsbət tərəfləri də var idi. Səsləndirməsi çox keyfiyyətli idi. Filmdə hava çox yaxşı idi. Bulutlar filan mənim çox xoşuma gəldi. Arxa fonda olan inəkləri çox bəyəndim. Bir-iki dənə zarafat var idi və salam. Bir şey sevindirir ki, qeyri-etik zarafatlar yox idi. Bax, mənə doğrudan da sevinirəm. Bir doğrudan ağlayıram, ben sevindiyimdən ağlayıram. Bir eləməsəm alın burada, bir eləməsəm ol burada. Filmi izlədiyidən sonra başa düşürük ki, əgər istədiyinizə nail olmaq istəyirsə, ağlayın. Bildiyimə görə bu yaxınlarda Hozu filminin ikinci hissəsi çəkilmişdi. Ümid edirəm, yumor və sujet xətti cəhətdən qat-qat maraqlı olar. Siz kinozavra baxırdınız. Növbəti filmdə görüşərik. Sağ olun.